İndi uşaqlar ikinci qrup A variantını izahını verəcəm. 2012-ci ildir bu. Uşaqlar, ümumiyyətlə 2015-ə qədər olan qəbullar kitabında 2018 deyək. Ən çətin qəbul 2012 hesab olunur. İndi baxaq görək doğrudan da çətindirmi. Azərbaycan 19-cu əsrin 90-cı illəri əlevələri tarix üçün səciyyəvi olanları müəyyən edin. Bizdən bunu istəyir. Baxaq. Qərbi Azərbaycan torpaqları Azərbaycanın kütləvi deportasiya sonucu məhz 1991-ci ildə yanvar ayında başa çatmış. Avqust ayında başa çatmışdır. Bu 1991 oldu. Ölkənin Azərbaycan istiqası adlandırılması bu da 1991-ci il fevral ayındadır. Deməli biz burada 1991 baxaq. Deməli deportasiya 1991 əvvəlləri tarix üçün 90-cı ilə bir düzgün. İlk ölkənin Azərbaycan iki düzgün. Yenidən aşağı xəttə 89-dur. İlk olaraq çox mandatlı sistem əsasında xalq 89-dur. İlk prezident seçkiləri 1991-dir. Cavab elə 1, 2, 3 olurca uşaqlar. 1, 2, 3. Yəni B variantı düzgün cavabdır. Çəkdik əlmə. Və gəlin 2012-dən başlayaraq qəbullarda açıq bir sualları biz görürük. Ona görə yəqin 2012-də belə hesab olunubdur. Və bunu düzgün cavab yazan 31% şagird var. İndi yəqin çoxlar. İmicəz dəvələrinin dünya iqtisadi böhranı Şimali Azərbaycan neft sənayesinin təsiri nəticəsində İmicəz dəvələrində ABŞ bizi ötüb keçir. İstehsal təmkinin xeyli zəifləmiş, xeyli artır. İnsanların istehsalı çəkis atıb cavab 27 C variantı düzgün cavab olacaq. Keçək 28-ə. Təmərküzləşmə, neftin süni şəkildə qiymətinin qaldırılması, bunlar hamısı o dövrə aid olan böhran illərinə. 29 bizə lazım idi neçə? 28. Alkolun dövlətinə aid olan döyüş, alkolunu dövlətinə istəyirsə, bu Malatyadır. D variantı düzgün cavab olacaq. Keçək. 36% bunu yazdı. Uşaqlar çox zəif yazdı. Deməli biz daha çox diqqət edirik. Albaniya və Atropatinin 6-cı əsrin 2-ci yarısı tarixi üçün 6-cı əsrin 2-ci yarısı aid oxşar cəhət. Hər ikisi də Sasaninin hakimiyyəti. Bilirsiniz 6-cı əsrin 2-ci yarısı deyirsə 550-dən sonradır. Bilirsiniz ki 510-dan sonra 600-630-a qədər Sasani mərzbanlığı, 629-a qədər Sasani mərzbanlığı dövrüdür və buna görə Sasani mərzbanları tərəfindən idarə olunurlar. Düzdür. Onsuz Atropatın 227'den belədir. Sonra keçək digərinə. Buna da diqqətli olaq. O 30. İkinci Dünya Müharibəsi illərində Qafqazdan Berlinə döyüş yolu keçmiş diviziya. Bu 416-cı diviziyadır. Berlinə qədər gedib çatmışdır. Şimali Azərbaycan 19-cu əsrin 2-ci yarısı tarixi üçün səciyyəvidir. İnzibati əsaslarının həyata keçirilməsi inzibati bəli olubdur. Hardan bilirik inzibati islahatların olduğunu? Çünki inzibati islahatları bilirik ki, inzibati islahatlar 1800 məsəl üçün 60'da var, 1849'da var. Bunların hamısı inzibatidir. Sonra Babillər hərəkatının başa çatması 19. əsrin şimal cənubu Azərbaycandır. Deməli, neft məhsullarının Rusiya bazarlarına çıxarılmasında tanker tipi gəmilərdən istifadə olması deməli neft məhsulu Rusiya bazarının tankerlənməsi tipli gəmi. Hə, bu 1978, 1878'dir, düzdür. 1-3 düzdür. Dağ mədən sənayesi iri fabrikası və istehsalının meydana gəlməsi, xalisə adlandırılan dövlət torpaqlarının satılması haqqında fərman verilməsi, bu da Cənubi Azərbaycana aiddir. Burada cavab olacaq 1-3-4 tanker tipli C variantı düzgün cavab olacaq. Sonra keçək digərinə 32-yə. 32.
Qədim Albaniya dövlətinin tərəfinə aid deyil. Kaspiyana vilayətinin ölkə ərazisinin tərkibinə daxil olması, ölkə ərazisində Amur tayfasının qədim Albaniyalı, Kaspiyana ölkə ərazisində üzdü. Alban dəstələrinin birinci dərənin üstünə hərbi güclərinin iştirak etməsi bu səhvdir. Cavab elə C variantı olacaq. Bunu da görün nə qədər uşaq bunu yazıb. 18-ci əsrin 30-cu illər tarixi aid olanları 1700 33-dir. Bağdat müqaviləsinin imzalanması düzdür. Buxarest müqaviləsinin imzalanması səhvdir. Çünki 30-cu illərə aiddir. 1812-dir. Nadir xan tərəfindən Şamaxının dağıdılması ve nəhsin düzdür. 1334-dədir. 1734-dədir. 1-3. Dərbəndə gələn qədər bir Rusiya verilməsi haqqında xeyir. Bu da İstanbul ve Peterburg-dədir. Səhər dövlətin Van qazı hücum etməyəcəyini dair. Bu da 1639-dədir. Kirmanşah münaqidi bəli. 1 olacaq. 3, 6 cavab B variantı düzgün cavab olacaq. Elxani Qazan xan həyata keçirdiyi torpaq islahatının məzmununa aid deyil. İqta torpaqları ilə yanaşı, həmin ərazilərdəki kəndlər suvarma şəbəkəyə İqta rayonunun sərancı aid deyil, bizə deyil burada. Diqqətli olaq. Bəli, sərəncamda verilir. İqtadarın ölümündən sonra İqta onun hərbi işi davam etdirən xəlifini hərbi işi təyin şaşka bir şəxsə düzdü. Davam etdirən, hərbi işi davam etdirənə verilir. Şərtik üçün qoşunda qulluq edənə İqta üçüncü divan bayraq torpaqları hesabına verilir. Düz İqta torpaqları satılıb banla bağışlanıb bilərdi. Deyilə bu düzgün cavab deyil. Keçək digərinə, bunu da 42% düzgün yazıbdır. Keçək digərinə. Azərbaycan Respublikasının konservu keçmiri qayda 36-ya. Xanrı adıcılığı meydan. Roma qoşunları ilə Alman qoşunları arasında Kürt çayısında 66'dan. Deməli, Fras ve şəhəri yaxında Roma sərkərdəsi Antoninin qoşunlarının məğlub edilməsi. Bu Antoninin qoşunları Roma sərkərdəsi. Hə, bu 36'da. Selevkilər dövlətinin asıl edilə düşməsi Atropatenanın Selevkilərdən asılı 100 223-cü ildə evdən əvvəl ikinci Sardalman nəyi böyük ölçü, bu da bilirsiniz ki, düşür ki, 700-cü illərə, ona görə, yəni 8 cəsrə olur 4, 3, 1, 2, 4, 3, 1, 2, cavab A variantı düzgün cavabdır. Cümhurşaqlarla Şəhətlər Dövlətinin oxşar ümumi cəhətləri. Ərəb xilafətinin zəifləməsi nəticəsində yaranmaları, bəli, bir ümumi cəhətdir. Eyni nəticədə yaranmaları, xeyir. Azərbaycan vahid dövlət birləşdirmələri, xeyir. Şəcuqan axın qəbul etmək, bəli, bir, dörd. Azərbaycan şimalında yaranmaq, bəli, düzdür. Biri Gəncədə, biri isə Şamaxıda yaranmışdır. Bir, dörd, beş. Düzgün cavab C variantı olur. 38. Şirvanşahlar dövlətinin 12. əsrin birinci yarısı tarixində aid olan xüsusiyyətləri müəyyən edin. Birinci axsa 12. əsrin birinci yarısını istəyirsən. Yəni 1101-dən 1150-yə qədər. Bu zamanda hakimiyyətdə kəsranilər olub. Kəsranilərin nümayəndələri Afridun, Mənüçöhür və nəhayət ikinci Mənüçöhür və nəhayət üçüncü Mənüçöhürün dövrünə düşür. Baxaq, önce Axsan ölkə müstəqil dərimə xeyr, bilirsiniz 1220-1260-da qədər olmayıbdır. Sadəcə fikirlərin ənəmi dostluq münasibətinin pozulması düzdür. Birinci Fərbüzün dövlətin müstəqil idarəsinin başlaması xeyr. Çifir Tutanın əmrinin edilməsi. Dördüncü dövrünün ömründən sonra gücü yoxsun bəli. Bir, 2, 4, 5 düzgündür. 2, 5, 6 da var mı? Baxalım cevap oldu. Elə 2, 5, D variantı. Çox adam bunu səhv yazıb görürsünüz mü? Diqqətli olmaq lazımdır. Ata Xaqanlığı dövrünə aid deyil. Ata Xaqanın metal əmək alətlərinin hazırlanmasına başlanılması. Səhvdir. Cevap elə nə olacaq? Burada elə bu olur. Niyə görə? Çünki metaldan əmək alətləri artıq hansı dövrdən başlamışdı? Eneolitdən başlamışdı. Memar qabdələrinin inşasının forja ardıcılığını düzün. Deməli, Şəki Xan Sarayı 63, İrəvanda Göl Məscid 60, 1764-dən söhbət gedir. 2, 3, 1 olacaq burada cavab D variantı. Keçək digərinə. Xilafət dövründə Azərbaycan icra edən iqta. Oy. Xilafət dövründə icra edilən yalnız Ərəb mənşəli feodalara verildi. Lazım gəldi geri alına bilərdi. Xeyr. Sahibinin şəxsi mülkiyyətinə çevrilir. İrsən keçirdi. Xeyr. İslam dini könlünü qəbul edə verilir. Hərciyə verilir və irsən keçə bilirdi. Cavab burada D variantı düzgün cavab olacaq. Sonra keçək digərinə.
Sıldır Sufyan döyüşünün adıncı səbəblərin qələbə savaşı çatmışdı. Hər iki Şah Abbasın dövründə bir şey xeyr. Alqonun Osmanlı savaş bölməsi yox. Ola bilməz. Səbəblər Çıldır Dəmiyyətə qalib gəlmirdi. Osmanlı Mehmet Paşa xeyr, Şah Mehmet Xudabı bəli onun dövründə başa yiyə bədi. Sufyanda heç heç olmuşdu, ona görə demirik ki, hər hansı bir qərb olmuşdu. 19. əsrin 40-cı illəri, yəni 1840. Cənubi Qafqaz qeybətçiliyi ticarət sənəti yəni Cənubi xeyr. Cənubi Qafqaz ümumi intiqamları əsrin fəaliyyət göstərən Qubernə vilayət qəza məhkəmələrinin yaradılması düzdür. Cavab B variantıdır. 1840-cı ildə komendant idarəçiliyi, onlar Qubernə qəza və bir dəqiqə baxın, diqqətlə baxın. Qubernə vilayət A 1840 bəli quberniya vilayət qəza məhkəmələrinin yaradılması düzdür. Sonra keçək digərinə. Yoxdur. Şah Abbasla Nadir Şaha aid oxşarcı. Hindistanda hərbi iş etmələri, bütün şəhərləri vergilərdən azad etmələri, Hindistan Abbasi iş etmələri, bütün şəhərləri vergilərdən azad etmələri, Azərbaycan adı altında vahid inzibati bölgü bəlli yerdə düzdür. Cavab 44-də C variantıdır. Vahid inzibati bölgü yaradıb Azərbaycan adı altında. 15-ci əsrdə Azərbaycanın dövləti Temelə Ağqoyunu, Qaraqoyunu istəyir bilsən. Əmirəl Ümara, ondan sonra gəlir də Sədrəzəm, Y variantı 45-də düzgün cavab olacaq. Xan, 18-ci əsrin ikinci yarısında Gürcüstan Məlikliyinin tabi olduğu xanlıq Qarabağ xanlığıdır. Məliklər həmçə Qarabağ xanlığıdır. Ona görə Qarabağın da ərazisi gəlin göstərək. Haradır? 5-dir. Bura Naxçıvan xanlığıdır. Bura isə İrəvandır. Bura Şəkidir. Bura Gəncədir. Bura Quba xanlığıdır. Bura isə 3-dir. Diqqətli olun, gözünüzün qabağında bu xəritəni saxlayın yadınızda. Sonra 47 lazımdır. Ərzincan barışığına aiddir. Ərzincan bilirsiniz ki, Cənubi Qafqaz Komissarlığı dövrünə aiddir. Ona görə bir götürürük. Rus qoşunun Qafqaz cəbhəsinin geri çəkilməsi başlaması. Bu da düzdür. 1-3 və 1917-ci imzalanması. Bəli, 1917 dekabrın imzalanması. 1-3-5 düzgün cavab olacaq yer alındı. Gözlənir. Cənubi Qafqazda dövlət kəndlərinin torpaq quruluşu haqqında qanun qəbul edilməsi dövlət kəndləri bu 1900-cü ildə pay torpağının haqqından ibarət. Cənubi Qafqaz quberniyalarında torpaqların məcburi satın alınması bu 1912-yə aiddir. Kənd dövlətləri haqqında qanun isə bu 1865-ə aiddir. Öz bir üzərsiniz uşaqlar. 49. Azərbaycan SSR-də MTS-lərin yaradılıbdır. Yeni iqtisadi siyasət seçilən zamanı kollektivləşmə siyasəti illərində bəlli burada cavab olacaq 49-da. Kollektivləşdirmə dövrü. Göstərilənlər aid olduğu sülh müqaviləsini müəyyən edin. Osmanlı dövləti bütün Cənubi Qafqazın Rusiya tərəfindən işğal edilməsini tanımağa məcbur oldu. Axası Bağa Paşalığın bir hissəsi Rusiyaya keçirildi. Osmanlı dövlətinin Cənubi Qafqazı bu ədənəli təbii ki, bütün Qafqaz, Cənubi Qafqazdan söhbət gedirsə, Türkmənçaydan sonra iqlim imzalanıbdır. Ədirnədə C variantı düzdür. Osmanlı dövlətinin Cənubi Qafqazda ermənilər köçməsi nəzərdə tutulur. Bəli. Ədirnə 50-də C variantı düzgün cavab oldu. Selam.